İdmançı oğlu Şövqi tərəfindən ehtiyatsızlıqdan güllənərək qətlə yetirilən məşhur gitara ifaçısı Novel Süleymanovun sosial şəbəkə hesabında paylaşım edilib. Biqaz xəbər verir ki, paylaşımın kim tərəfindən edildiyi məlum olmasa da, yazılanlar izləyiciləri kövrəldib. Onun paylaşımını olduğu kimi təqdim edirik. Allah sənə rəhmət eləsin, Novel. Kaş mən ölərdim sənin yerinə. İnşallah o biri dünyada görüşərik.